Ümumiyyətcə, bizim cəmiyyətdə tək vəkillə hakim yox, insan gərək hansı vəzifədə işləyir, işləməsin, insan olmalı. Mən özüm dəfələrlə hiss eləmişəm ki, gəlirsən hansısa bir mənzil istismar sahəsinə və yaxud gedirsən adicə bir məmurun yanına, özünü elə aparır ki, bilmirə tanımır səni, tutaq ki, sən kimsən? Bir dəfə mənim heç vaxt yanımdan çıxmaz. Mənim yanımda bir nəfər adam getmişdi, qonşumuz mənzil istismar sahəsinə getmişdi. Bunun sinəsi açıq idi. Bir balaca da açıq qoymuş. Götür, nə bilim, sinəvi bağla və s. Kobud danışmaq, kobud rəftar. İnsan ona görə görürsən ki, bu məsələdə nəinki hakimdənmi və digər vəzifəli şəxsdən incir. Mən bilmirəm, hiss edirsiniz, hiss eləmirsiniz. Görürsən ki, haradasa yazırlar ki, filan vəzifəli şəxs başına nəsə bir iş gəlib. Başlayırsan kommentə baxmağa, fikirləşirsən də ki, baxaq cəmaət. Hələ bil ki, bu vəzifəli şəxslər bunlar üçün xalq düşmanıdır. Başlayırlar elə bir artıq əsli sözlər demək, əcəb oldu, nə bilim, nə oldu. Deyirsən ki, biz nə cəmiyyətdə yaşayırıq? Biz də Azərbaycanlıyıq, biz də eyni vətəndaşıq. Mənim yerimə olsun başqası. Bax, bir dənə sizə bir şey deyim də, 43 il işləmişəm və hakimlik 14 il, 14 ay 13 günə görə hakimlik pensiyasını ala bilmirəm. Deyirlər ki, sən gərək 15 il işləyəydin. Deyirəm, yaxşı. Vermişəm məhkəməyə, məhkəmədə qanuna müvafiq araşdırma gedir də inzibati məhkəmədə. Görürsən ki, sosial mediada yazırlar. Hakim Azad Məcidov üçün filan məbləğ azlıq elədi. Birincisi, sənin nə ixtiyarın var, mənim məbləğimi deyəsən, mən nə alıram? Mən işləmişəm polis, xüsusi orqanlarda. Elə bir işlər aparmışam ki, onları indi deyə də bilmirəm təbii. Gecələr işləmişəm, sutkalarla, rayonlarda aylarla qalmışam, böyük işlər aparmışam. Mənim həmişə bir dənə çemadanım olardı. Orada diş fırçası, köynək, bir-iki dənə sabun, zad o vaxt gedəndə heç sabun da yox idi rayonda. Elə bir yerlərdə qalırdıq ki, mənim yadımdadır. Şəkidə, Karvansarayda güya mənə hörmət edirlər. Otelə vermişdilər yanvar ayında. Karvansarayda heç nədə atapleniya yox, bir şey yox. Otaq yekə, daşlar da orada bu boyda görmüsünüz. Orada yatmaq olar. Mən qalmışdım, bilmirəm nə edim. Axırı düşdüm maşına, peçi yandım, maşında yatdım. Yəni ki, mən belə şəraitdə işləmişəm. 5 il universitetdə, 2 il qiyabı bir təhsil almışam. 2 il Ədliyyə Akademiyasında işləmişəm. 20 il yaxın təhsil var. İndi niyə mənim maaşımla digərin maaşını sən fərq qoymursan və deyirsən ki, niyə Azad Məcidov ona beş eləmir? Bu hələ bil ki, Sovet hökuməti vaxtında demək olar ki, hamısı eyni maaş alırdılar. Ən minimum.